Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 2'si saat 16.00'dan 16.10'a dek Azerbaycan ordusunun bölmeleri tarafından Güya Ermenistan Silahlı Kuvvetleri bölmelerinin Əzizli Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərinin ateşe tutulması barədə karşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Oxu24.com Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatı qəti surətdə təksib edirik. Müdafiə Nazirliyindən qeyd edilib.